Mən bir dənə bir şey eləyəndə and olsun Allaha mənim ürəyim partlayırdı. Mən keysər əməliyyatından çıxdım, gəldim evə. Həmin günündən mən başladım iş görməyə. Ofeliya çox yaxşı qızdır. Dostluğa çox mərd qızdır. Çox, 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 çox. Allah ona razı olsun qızlar. Mən o qızı çox bəyəndim, çox. Neçə dəfə görüşmüşük, demirəm. Evlərinə getdim, çox gözəl qarşıladılar. Aleykümselam. Bacı indi ofiş yəqin özü sizə deyər də ürəyim əməliyyat vaxtını. Mən nə deyim? Özü deməyibsə mən nə deyim? Özü qəşəng danışar sizə. Xəstəxana çıxışını falan Allahın izni ilə danışacağıq. Bir dənə indi paltarları falan yığsınlar, uşağın paltarlarını falan. Gələcəklər Bakıya. Çox sağ olun. Mən də sizi çox sevirəm. Naza xanım saçı makiyajı fərqli qiymət eləyir. Qızlar təzədən yüklədim. Axırıncı vlogumu. Qoy bunu Instagram, TikTok'da. Silib təzədən yüklədim deyə video biraz işləmədi. Buna baxın. Axırıncı vlogum. Qızlar Melisa qəşəng sürpriz elədik. Buna baxın. Bir dənə belə velosiped aldım. Bir dənə belə at, bir dənə belə yelləncək. Hani baxmısınız? Niyə belədir bəs bu video? Kommentləri oxuyuram qızlar. 1222 nəfərik. Onlar girib bu videomu like eləyib, komment yazasınız. 1000 dənə komment olsun. Əgər məni sevirsinizsə, sizə zəhmət olmasa, girib qəşəng xoş sözlərinizi yaza bilərsiniz. İndi baxım, deməli 104 dənə komment var. Olar ki, hamınız bir saniyə çıxıb bu videomun altından qəşəng xoş sözlərinizi yazasınız. Əgər məni sevirsinizsə, bizim ailəni sevirsinizsə. İndi buradan baxıram, görüm nə qədər komment olacaq. 123 oldu qızlar. Bir saniyenizi ayırıb olar ki, bu videomu like eləyib. Bax, bu videomu gələsiz qızlar, bir saniyə. Çox xahiş edirəm. Like eləyib buradan da komment yazasınız. Olar. Amma qəşəng komment yazın da. Elə buradan sizin kommentlərinizi like eləyirəm qızlar. Görüm nə yazmısınız. Maşallah, maşallah qızlarım yazır ha. Yine kopya vurdun da bəzilərinə indi onlar da deyəcəklər. Mən uşaqlıqda əziyyət çəkmişəm. İstəyirəm qızım çəkməsin. Uşaqlıqda arzu etdiyim balam üçün alıram. Mən də onunla yenidən. Nə deyir? Mən bunu başa düşəmədim, ey qızlar. Bu mənə deyir, başa düşmədim. Yenə kopya verdin də bəzilərinə. Yəni mən dedim deyə kimsə deyəcək, onu deyirsən, bacı, başa düşmədim. Bu nə deməkdir bacı? Mənə deyir. Mən biraz safam, mən çox səyəm. Yazdım, can, qadanızı alaram az sizin. Bacı, bu mesajı başa düşə bildiniz? Yəni mən kimdənsə kopya çəkmişəm, yoxsa bunu mən indi dedim, kimsə məndən kopya çəkəcək? Bu nə mənaya gəlir? Hə, yəni deyir ki, mən, məsələn, mənim bəxtim elədir. Mən paylaşan kimi başlayacaqlar paylaşmağa. Bu başa düşəmədim. Hə, nə deyir? Qızlar, elə gözəl editlər eləmisiniz. Halal deyirsiniz, Allah and olsun. Nə gözəl editlər eləmisiniz. Tacir deyir, nə qəşəng editlər eləyiblər. O da bəyəndi. Mən də çox bəyəndim. Allah sizdən razı olsun. Qəşəng editlər eləyin, mən də təkrar paylaşaram. Amma maraqlı yerlərdə. Qızlar, sizi sevirəm. 417 dənə komment oldu. Burada qəşəng kommentlər yazın. Gözəl fikirləriniz. Amma like də eləyin də qızlar, olar. Like eləyə bilərsiniz bir saniyənizi ayırıb. Məni xoşbəxt elədiniz qızlar. Çox sağ olun. Baldızın nə oxuyur? Baldızım qızlar nə oxuyur da bacı yadımdan çıxdı. Qızlar 1000 nə qədər adamıq. Bir saniyənizi ayırıb buradan like eləyib 1000 nə qədər komment eləyə bilərik. Amma ancaq mesaj yazın da. Yəni xoş sözlərinizi yazın. Mən də mesajlarınızı like eləyirəm. Olar qızlar zəhmət olmasa. Nə gözəl sözlər yazmısınız. Amma like eləməyi də unutmayaq qızlar, olar zəhmət olmasa. Bax, yeni gələnlər var. Kanalımıza abunə olun. Bildirimləri açın. Təzə videolardan xəbərdar olun. Hə, qızlar, deyib təzə videomdur. Təzə videoma bir saniyənizi ayırın, zəhmət olmasa. Keçid eləyin, qəşəng like eləyin, gəlin. Deyib, buradan like eləyin, buradan da komment yazın. Oxuyuram bacı, Allah haqqı mesajlarınızı like da eləyirəm. Prosto olar ki, bir saniyə vaxtınızı ayırıb gedib qəşəng mesajlar yazasınız, xoş sözlər yazın. Gözəl sözlər. Məni sevdiyinizi, necə sevdiyinizi yazın. Asqırdım amma yaxşı. Canlıdan gəldim yazmayın da dostlar. Xoş sözlərinizi yazın. Gözəl sözlərinizi yazın. Nə bilim, sevirsinizsə onu yazın. Yo bacı, Ofelyagildə deyilik, öz evimizdəyik. Ofelyagil inşallah gələcək. Qızlar, təzə video paylaşmışam. Keçid eləyib baxın. Qəşəng editlərinizi gözləyirəm. Kim qəşəng edit eləsə, həmin şəxsləri təkrara vuracam. Qəşəng sözlər yazmısınız qızlar. Bu 1000 nə qədər adamıq da. Bir saniyə canlıdan hamınız çıxın. Gedin buradan axırıncı videomu like eləyin. Bax buradan qəşəng kommentlərinizi yazın. Gəlin baxın qızlar. Bax canlıdayım da burada. Canlıdan bir saniyə çıxıb bura keçid eləyin videoma. Buradan like eləyin. Əgər hamınız gedib yazsaydınız 1000 nə qədər komment olardı burada. Bu da like 1000 nə qədər olardı. Amma heyf. Deməli içinizdə bizi sevməyənlər də var imiş. Niyə deyirəm qızlar bu videoya dəstək olun? Çünki bunu sildim, təzədən yüklədim bu videonu. Bu videonu silib təzədən yüklədim. Ona görə deyirəm ki, bir dənə zəhmət olmasa keçin bu videoya. Buradan komment yazıb, buradan da like eləyib gəlin. Əslində hamınız getsəz, burada like eləməyin dostlar, burada like eləməyin. Bir saniyə canlıdan çıxın, gedin videomu like eləyin. Bir də komment yazın. Mənə like atmadınız. Qızlar, indi oturub 700 nə qədər kommentdə hamısına like atacağam, narahat olmayın. Mən yazdım Səadət bacı. Deyir, burada kimlər yazıb, indi hamısına baxıram qızlar. Deyir, like'ımız qalxır qızlar. Deyir, bax, like eləyirəm hamınızı. Deyir, bu kimin mesajlarıdırsa like eləyirəm. Amma bir saniyənizi ayırın hamınız dostlar. Çıxın gedin videomu like eləyib. Baxın, gəlin. Komment yazın, gəlin. Melisa qəşəng sürpriz eləmişik, bəyənəcəksiniz. Qəşəng editlərinizi gözləyirəm qızlar. Qəşəng editlər eləyin, paylaşın. Mən də təkrar paylaşaram. Deyin mesajlarınızı like edin arkadaşlar. Prosto qızlar videoyu mən canlı bağlayandan sonra videonun sonuna qədər izləyin. Bacanlıdan bir saniyə çıxıb gedib hamınız like eləyib, komment yazıb gəlsəz əla olar. Ofeliyagil bizə gələcək inşallah. Qəşəng Allahın izni ilə gedəcəyik, gəzəcəyik. Ofeliya yaxşı olsa. Ofuşun son ayları deyə biraz qızlar əziyyət çəkir yazıq qız. Az qalıb qızlar, az qalıb. Biraz da, biraz da, biraz da, biraz da. Biraz da dəstək olun qızlar. Like, komment. Ay çox az qalıb qızlar. 1000 like az qalıb. 1000-i keçək. Mən də yazmışam. Çox sağ olun. Canlıdan bir saniyə çıxıb elə gəlsəz, like eləsəz, komment yazsaz əla olar. Bekliyorum arkadaşlar. Çox sağ olun. Allah razı olsun. Sizi sevirəm. Baxıram buradan görək nə qədər like oldu. Aa, 962 like'ımız, 973 kommentimiz. Super dostlar, super, super, super. Çox az qaldı. Bir də like'ı min eləyək. Kommenti də min eləyək. Qızlar super gedirik. Uje komment min oldu ki, like amma hələ like'ımız min, min olmuyor. Aa, min min. Hii, qızlar sizi sevirəm qızlar. Buna baxın. Nə gözəl. Yaxşı ki varsınız. Yaxşı ki mənim izləyicilərimsiz, minnoşlarımsınız. Gedim qəşəng çay içim. Qızlar, inanın Allaha sizə o qədər öyrəşmişəm. Elə bilirəm öz bacılarım, öz balalarım, öz anam, yəni o qədər rahatam ki sizlə. Yəni biz həqiqətən də bir ailəyik də, yəni Tacir Səadət ailəsi. Evdə nə eləyirəm, hamısını sizlə bölüşürəm. Allaha min şükür, min şükür ki, sizin kimi izləyicilər bizə verib. Sizin kimi dəyərli dostlar qazanmışıq. Fanat manat yox ha, dost. Dost, ailə, bacı, valla. Siz mənim bacılarımsınız. Siz həmişə mənim yanımdasınız. Yaxşı, xeyir xəbərimə sevinirsiniz, pis xəbərimə üzülürsünüz. Mənlə bərabər ağlayırsınız, mənlə bərabər qəmlənirsiniz, mənlə bərabər gülürsünüz, mənlə bərabər əziyyət çəkirsiniz. Ağrını öz ağrınız kimi hiss edirsiniz. Valla o qədər sevirəm sizi, o qədər Allah şahiddir. Sevgimi sizə buradan necə izah eləyim, sizi necə minnoş minnoş sevdiyimi deyim bilmirəm. İnşallah qəşəng bir konsert keçirdərik. Qəşəng bir konsert təşkil eləyərik. Hamınızla görüşərik. Qəşəng-qəşəng bacı-bacıya söhbət eləyərik. Mənə bəzən belə eləyirlər. Sadəcə sən tanınırsan, sən müğənnisən, sən blogersən, niyə bu qədər səmimisən? Deyirəm ki, az. Mən deyə izləyici ilə deyir, niyə bu qədər səmimisən? Deyirəm, izləyici olmasa mən tanınmaram, mən olmaram. Bunu valla belədirsə, mən bunu kimə borcluyam? İzləyicilərimə, bacılarıma, dostlarıma. Səhv deyirəm. Yəni mən özümü nə dağın başına qoymasan? Niyə? Ondan sonra öz olduğun kimi ol, izləyicilərinlə de, gül, əylən. Kiməm mən? Mən Allah qatında onlarla eyni insanam. Bəyəm mən sizdən artığam? Yox. Eyni insanıq da. Mən sizdən nəyim artıqdır? Bu gün səhər ölüb gedəndə də arxamca desinlər ki, yaxşı qız idi. Allah ona rəhmət eləsin. Getsinlər mənə Quran oxutdursunlar. Nə bilim, dua eləsinlər. Bir məkanı cənnət desinlər. Valla. Bu aralar bu şeydən çox danışıram. Sabahın işini bilmək olmaz bacı. Həyatdır. Həyatda hər bir şey ola bilər. Heç kim bu həyatda sığortalanmayıb. Mən bilmirəm sabah mənim başıma nə gələcək. İnsanıq, qismət. Ona görə insana yaxşı əməllər qalacaq. Xeyir əməllər qalacaq, valla. Mənim bacım, uşaqlıqdan mən epilepsiya xəstəsiyəm. Epilepsiya da bilirsiniz necə bir xəstəlikdir? Yəni Allah uzaq eləsin, evdə tək olsam, yəni epilepsiyam tutsa mən ölə bilərəm. Ani bir şeydir. Bizim bir qonşumuz var idi. Evdə qızı ilə qalıb yük yığırmış. Epilepsiyası var idi. Yükü yığanda yük düşüb üstünə, epilepsiyası tutub. Yük düşüb üstünə uşağın yanındaca 3 yaşında uşağın yanında dünyasını dəyişmişdi. İnsan ola bilər, həyatda hər şey ola bilər. Mənim də var epilepsiyam. Hər an tutur. Mən bilmirəm indi tuta bilər, axşam tuta bilər. Deyə o gün dünən axşam sizlə canlıdaydım. Vəziyyətim pis idi. Canlımı bağladım, getdim, oturdum, oturan kimi tutdu. Düzdür, məndə pis tutur. Əlim zadım belə pis olur. Pis tutur. Qismətdir. Ona görə bu həyat 5 günlük, 3 günlükdür. İnsana qalan yaxşı işlərdir, xeyir işlərdir. Vallah. Allah təki bizi həmişə yaxşı eləsin. Hə, epilepsiya pis şeydir. Məndə bala uşaqlığımdan var, körpəliyimdən. O da mənim qismətim, talehim. Hə, edit eləyərsiz, TikTokda baxacam, məni etiketləyin. Sizi sevirəm. İstəyirəm canlımı bağlayayım qızlar. Gedim biraz dincəlim. Sizi sevirəm. Allah sizi mənə çox görməsin. Yaxşı ki varsınız. Yaxşı ki mənim bacılarım, mənim dostlarımsınız. Təzəlikcə də təzə mahnılarımız gələcək. Öpürəm sizi qızlar. İnşallah çalışacağam günorta açım canlı. Aça bilməsəm də üzr hesab eləyərsiniz. Çünki qonaqlarımız gələcək bu gün. Dünən də qonaqlarımız gəlmişdi. Bu gün də qonaqlarımız gələcək. Öpürəm sizləri. Yaxşı ki